Tədbirdə iştirak edənlər öncə ümummilli lider Heydər Əliyevin abidəsini ziyaret edib, daha sonra tədbir rayon mədəniyyət mərkəzində davam edib. Ağsafa rayon icra hakimiyyətinin və rayon mərkəzi xəstəxanası publik hüquqi şəxsin birgə dəstəyi ilə rayon mədəniyyət mərkəzində Azərbaycan səhiyyəsi və Heydər Əliyev mövzusunda tədbir keçirilib. Tədbirdə rayon icra hakimiyyətinin başçısı və rayonun hüquq mühafizə orqanlarının və rayonun səhiyyə sahəsində fəaliyyət göstərən şəxslər iştirak edib. Tədbirdə Heydər Əliyevin həyat və fəaliyyətini əks etdirən, həmçinin ümummilli liderimizin səhiyyə işçiləri ilə görüşündən bəhs edən video çarx nümayiş olunub. Sonra tədbirdə çıxış edən Ağsafa rayon icra hakimiyyətinin başçısı ümummilli lider Heydər Əliyevin Azərbaycanda tibb elminin inkişafına verdiyi töhfələrdən söz açıb. Qeyd olunub ki, səhiyyəmizin inkişafında ümummilli liderin xidməti əvəzsizdir. Bugünkü gün isə demək biz Ağsafa rayon səhiyyə şöbəsi olaraq ulu öndərimizin 100 yaşının tamam olması münasibətilə böyük bir tədbir keçirdirik. Ulu öndər hər bir sahədə olduğu kimi tibb sahəsinə də, səhiyyə sahəsinə də çox böyük diqqət və qayğısı olmuşdu. Ulu öndərin birinci hakimiyyəti dövründə, ikinci hakimiyyəti dövründə böyük xəstəxanaların tikilməsi, tibb institutunun başqa korpuslarının, əlavə korpuslarının tikilməsi, elmi tədqiqat institutlarının tikilməsi bilavasitə ulu öndərimizin adınla bağlıdır. Hər vaxt, hər zaman ulu öndər Heydər Əliyev səhiyyə sahəsinə, onun işçilərinə böyük diqqətlə, maraqla marağı olmuşdu o sahəyə. Və mən qeyd etmək istəyirəm ki, hətta 1989-cu ildə Azərbaycan Dövlət Tibb Universitetinin yeni tədris binasının açılışında Ulu Öndər belə bir söz demişdi ki, biz sizinlə fəxr edirik, sizin peşəniz əziz tibbiçilər o qədər gözəl peşədir ki, sizə hər yerdə, hər vaxtı insanların ehtiyacı var. Kamran Əskifaralı, Rüfət Tağıyev, İlgiz Abdurrahmanov, Dünya TV.